Qubanı Mirzəbaba Tahirov küçəsinin sakinləri sözün əsl mənasında işıq üzünə həsrət qalıb. Küçənin qaranlıq olması sakinləri narahat edir. Neçə dəfə də bir şikayət eləmişik, bu küçəyə işıq çəkilmir. Onlar deyir ki, sovet vaxtı bu küçədə dirəklər olub. Lakin sonralar köhnəlib və deformasiya uğrayıb. İki küçəni, üç küçəni işıqlandırıblar. Quza idi bir de, qaranlıqdır. Allah haqqı 8-dən sonra küçədə heç kim qapısında işıq da yandırmır. Xahiş edirik prezidentimizdən, anada icramızdan, anada bu küçəmizi işıqlandırsın. Məsələ ilə bağlı dəfələrlə adiyyatı qurumlara müraciət etmələrinə baxmayaraq, problem həllini tapmayıb. Maqazinə gidə bilmirəm, ondan bundan asılı vəziyyətdəyəm. Çox xahiş edirəm, bir bu məhliyə də baxsınlar. Hər yerdə var ışıq, xahiş eləmişik bələdiyyədən, yenə də xahiş edirik icra hakimiyyətindən. Heç olmazsa bizi küçəni biraz işıqlandırsınlar. İşıq yoxdur, gecələr itlərdir, küçələrdən dolu olur, küçəyə işıq çəkilsin, qaranlıq olur. Sakinlər deyir ki, hava qaralanda küçəyə çıxmaq mümkün olmur. Yaşlı insanlar üçün isə hərəkət daha da çətinləşir. Qaranlıq küçədə, küçəyə çıxa bilmirik. İşıq çəkirsə, dünya işıqlıqda da, bizi küçə qaranlıqlıqda. İcrada neçə dəfə olmuşuz. Xahiş eləmişik, ərzələrimiz olub, heç bir belə baxan yoxdur. Quba rayon icra hakimiyyətindən bildirdilər ki, yaxın zamanlarda bu küçənin işıqlanma probleminin həlli istiqamətində işlər görüləcək. Mövzuya yenidən qayıdacağıq. Sevindil Akifoğlu, Bugün TV.